Kanalımıza müraciət edən 9-cu mədən ərazisində yaşayan sakinlər həyatlarının təhlükədə olduğunu bildirirlər. Sakinlər həmçinin qeyd edir ki, ərazidə həm kiçik neft gölməçəsindən gələn ifunət qoxusu, həm də yaxınlıqdan keçən sürətli dəmir yolu xəttinin nə üzərindən, nə də altından keçid olmaması həyatlarını riskə atan əsas səbəblərdəndir. Sakin Quliyeva Fəridə vurğulayır ki, onlar 20 ildən çoxdur ki, sözü gedən ərazidə yaşayır və əsasən də yay aylarında ifunətdən evdə hava almaq mümkünsizə çevrilib. Buranın sakiniyəm mən. Adım, familiyam? 20 ildir burada yaşayıram, Quliyeva Fəridə. Bu bataqlıq elə mən gələndən elə bir hardasa bir 3 il sonra yaranıbdır. Nə bataqlığı? Bu buruqdan gələn çirkab sulardı. Çirkab sulardı. Bir də demək olar ki, o başdan bu yana millətin kanalizasiyalı sulardı. Həm çirkab sular, həm də ki kanalizasiya suları. Özünüz də bilirsiniz ki, ay sağ ol, yox, bura kanalı açmırlar, kanalı düzəltmirlər. Ona görə də belə yığılıb qalır. İnanırsınız ki, rüfunət iyindən gecə saat demək olar ki, biraz da həyəcanlıyam deyin, belə həyəcan yox, nervliyam deyin, bəht-bəht danışam, qoy biraz asta danışım, nervimdən partlayıram. And ola Allaha, bizi yaradan Allaha, gələsiniz bax o evlərə, yanasız, nə qapını, nə pəncərəni açmaq olmur. Qarantin vəziyyətdir. Kondisioner işlədə bilmirik, pulsuzuq. Özünüz hamınız bilirsiniz, mart ayının 15-dən evin içindəyik. Biz neyniyək? Bunun da ki, şuası radiasiyadır. Yaxşı güclü xərçəng xəstəliyi əmələ gətirir. Evimizdə körpə uşaqlarımız var. Özümüzü, xəstəlikdən gücün qoyur. Sizi inandırıram ki, bu korona zat bunun yanında yalandır. Sizdən aidiyyəti qurumlardan artıq dərəcədə xahiş edirəm, bu haqda bir tədbir görəsiniz. Bax, bu oğlanı görürsünüz, canlı şahiddir. Onun uşaq da gəlib eləmi? Bax, bax bu. Bu uşaq o kanala düşmüşdü, oradan mən gücünü çıxartdım. Biraz o tərəfdə onlar. Hələ yaxşı, inansan, ora geçsəz, buruqçular bilir. 5 metr dərindir, uşaqlar geçsin, orada düşsün. Bən buna kim cavab verəcək? Məsələnin bağlı rayon icra həkimiyyətinə yox. Mən burada, valla adını bilmirəm. Mədən üzrə kim idisə gəlmişdi, ona müraciət elədim. Gətirdilər, onda nə elədilər? Heç nə, burada zibil vardı, onu düzəltdilər, bir də 2 maşın, 3 maşın, bax, görürsünüz o daşları. Yarı töhtdülər, demək, bütün böyüydü da. Onu töhtdülər, mən elə bildim, hamısını basıracaqlar. Basırmadılar. O daşları töhtdülər, çıxla getdilər. Elə-elə də gedək, kanal da qaldı. İndi bir dənə sizdən xahişim oldu ki, çox danışdım mən, çünki mənim yaralı yerimdir. Artıq dərəcədə burada aidiyyəti qurumlardan xahiş edirəm. Bu işin üstündən elə-belə yan keçməsinlər. Xəstəlik deyib cəmaata çəlilər ki, qarantindir, evə yığına. Bu xəstəlikdən görə də bir çarə qılsınlar bizə. Biz də yazıq, biz də yaşamaq istəyirik. Gəlsinlər hər hansı birisə, buruq işçisi, ya nə bilim kimsə, gəlsin, otursun mənim evimdə. Görsün, o nəfəs ala bilirsə, ondan sonra mənə nə deyirsən deyə, oğul, Qurana and olsun. Evdir, kasıb adamam, çox danışdım, evvələ elə bil hamısının yerinə danışıram da, nə olacaq ki? Şeydir, ev kasıb adamı, qızıma inan Allaha, şahitsiz, bəlkə yalan deyirəm, ay millət, ay millət. Keçən il işləyirdim, yayda mən burada oturmadım, köçdüm, getdim ayrı yerə. Bu illərdə bacım deyir, köç gəl Sumqayıt, qal bu 2 ay, 3 ay Sumqayıtda. Ev-evə sığara yox, mən hara gedim, əşya deyil ki, alam qoltuğuma harasa gedim. İndi teymişik də bizə bir tədbir görsünlər də, bu haqda bir tədbir görsünlər, bir ölçü götürsünlər. Ay, xahiş eləm, artıq dərəcədə xahiş eləm. Tələf deyiləmək olar, amma görsünüz ki, biz millət, biz bax bu sakinlər hamımız sizdən xahiş edirik. Təqdim edin qadar. Vəliyev Zaur. Nə baş veribdir, niyə görə şikayətsizdir? Valla, babından şikayətiyə, bax ağıza qanat yığılır, bura radiasiyadır. Yəni, bu neft şirkətinin ərazisidir, onlar baxmalıdır bura. Aidiyyəti qurumlardan xahiş edirik ki, gəlsinlər bununla bağlı bir tədbir görsünlər. Burada yaşamaq olmur, iyidir, qoxdur, ağıza qanatdır. Nefti çəkirlər, yaxşısını aparırlar. Pisindəki deyə axıdırlar bura. Neçə ildir bu? 15 ildir, bəlkə də çoxdur, 20 ildir. Deyə çəkirlər axıdırlar bura zibil namısını. Yaxşısını aparırlar, pisində axıdırlar bura. Gəlsinlər, kanalizasiya çəksinlər, uşaq düşür, körpə düşür. Yəni, vəziyyət belədir. Burada gətirib özümüz düzətmişik yalandan belə keçməyə. Hər yer bərbat gündədir. Bura əvvəl şey olur. Haa, bura kanal olubdur, özümüz düzətmişik oranı. Maşınlar da deyə, elə gətirdilər dəmir yolunuzdan saldılar, burada heç piyada keçidi də qoymuyublar. Elə qatar oyandan gəlir, elə hamı yoldan qasır, biri oyana gedir, biri bu yana gedir. Heç
O qədər olub, bəlkə bir 50 nəfər qatar vurub öldürüb orada. Yəni baxan yoxdur. Nə piyada keçidi qoyublar, nə maşın üçün keçməyə yer qoyublar. Maşın gedir 5 kilometr o yandan gəlir. Qırağın da hamısını çəpərə alıblar, yer də qoymurlar, keçid də qoymurlar keçməyə. Şərt deyil ki bu problemi deyəsiniz. Başqa problemləriniz var? Başqa problemimiz dəmir yol problemidir. Biz keçə bilmirik oradan, qorxuruq, keçə bilmirik. Uşaq var, əlində sunka oradan keçən olur. Kesə bilmir, o yandan qatar gəlib, 20-30 nəfər indiyə kimi vurub öldürübdür. Heç təcili yardıma da çatmayıb. Mən bu iyi qoxdan diyana bilmirəm, uşaqların çölə çıxır, qorxuram ki, düşərik kanala. Xahiş edirəm, buna bir sərəncan görsünlər. Yolumuz pis gündədir, maşınlar keçir oradan. İldə pul yığırlar ki, yol düzəldirik. Yenə yol cəmaatdan, cəmaat nə qədər pul yığıb düzəldəcək? Xahiş edirik bu böyüklərimizdən bizə bir sərəncan görsünlər. Qalacaq, heç yığışıb, belə deyək də, bir 15-20-30 qonşu yığışıb bir yerə müraciət eləmişsiniz. Yola görə çox gediblər, buraya can gedmir. Yox, heç köməkliyimiz olmuyor. Anadan betərdir. Evdə körpə nəvələrimiz var, uşaqlarımız var, valla hamısı xəstəlikdir. Nəfəs ala bilmirik, qapını bacanı bağlayıb kondisioneri yandırırsan, səhər açırsan ki, biraz təmiz hava gəlsin, gəlir ufuna tiyid olur evə, uşaq zəhərlənir. Hava isti olanda da? Qışda yenə biraz dözmək olur, amma indi yay da axı. İndi 35 deyirlər, 40 deyirlər, bəlkə 50 dərəcə isti var, yox, qaynamaq dərəcəsində çatır və bu. Bir dənə içmişka atan olsa, bir siqayt atan olsa, evlərimiz alışar da yanar bəlkə də. Da olmaz belə, nə olar, xahiş edirik. Aidiyyatı qurumlardan xahiş edirik. Biz burada biz az insan yaşamır, bu qədər insan yaşayır, bunun hamısının həyatı təhlükədədir. Valla burada minlərlə ev var. Ən azından burada, bax, buradan üzü belə ən azından 1000 ailə yaşayır. Hələ ən azından. Üstə gəldə içində hələ nə bilim, yazıq kəsib, millət kəsib, kirayə miraya qalanlar da hələ çıxmaq şərtindən, ha. Burada insan çox yaşayır. Amma hamısı pis vəziyyətdədir. Bax, buranın vəziyyətindədir. Bu ada şəkildə, burada çox bir şey yoxdur. Nə olar, kömək eləsinlər, buranı düzəlsinlər. Bu arxı qazmaq lazımdır, bunu çıxartmaq lazımdır. O vaxt sağ olsunlar, gəldilər, bax, o daşı tökdülər, prosto tamamlamadılar. Buranı da eləsələr, nə olar, burada nə var ki? Kömək eləsinlər bizə. Vəziyyət pisdir, karantin dövrdür, evdə tıxanıb qalmışıq. Baxma, iş gücü olanda hamı yenə evdən çəkilir, gedirdi. İndi hamı evdədir, günüzdə nəfəs ala bilmirik. Bu uşaq evin içində biz necə basaq? Körpə-körpə, bax, qanır, məndən qabaq gəlib durub burada. Bax, qanmır ki, deyəsən, ay bələ, evə gir. Əmin yolu biz saxlamışıq, bax, buranı. Camat keçib gəlib biz. Buraya keçid olmalı idi. Bizi yığdılar, apardılar 12-ci bölməyə. Deməli, yolun rəisi, 12-ci bölmənin rəisi. Gəldilər bura baxdılar, bizi sakitlər ki, bura dəmir yolu keçid qoyulacaq. Heç nə qoyulmadı, bir şey eləmədi. Ha, belə də qalır. Bu qatar gələndə bura bir dənə adam öldürdü. Kim cavab verəcək bunu? Cavab verən olacaq. Yox, bölmələr, hansı bölmə olur. Gəl cavab verəcək bu ölümlə. Yox. Dedi, öldü, getdi, can əbi öldü. Keçməz də ölməz. Bu da məcburuq da, bu körpələr nə deyək? Biri qaçır dükkana. Gəlin bir də görür, öldü. Vurub, tramva ölüb. Bir dənə ölüm olub burada, maşın vurub, adam ölüb.